Salam aleykum. Aleyküm salam. Ada kulamadı sər hesab ol. Zähmet çekmişsiniz baba derviş. Hoş gelipsiz, buyurun eyleşin. Hanım, mənə nisbətinə qulluğunuz var, can başla. Yerinə yetirməyə müzayiqə yoxdur. Baba derviş, bir cüzi yüngül işdən ötürü sənə əziyyət vermişik. Yəqin sənəm səni məsələdən agah eləyim. Mori. Gərəkdir bir iş görəsən ki, bizim Şahbaz Parişə gedə bilməsin. Aho, hanım, bu heç də yüngül iş deyilmiş. Bəlkə də çox böyük, çətin bir işdir. Gərəkdir ki, bu işdə cadumun əsəri, ya Parişin, yaxud da Musey Jordanın başında çatdasın. Bir şey anlamadım baba derviş. Oy, hanım, məsələn, əgər Şahbaz veya əl vursam, lazım olur ki, onun bədəninə bir cin mi